Azərbaycan reallığı. İki saatte yağan qar. Azərbaycan Avropa standartlarına uyğun qar təmizləyən maşınları var. Duz səpən maşınları var. Yol o qədər gözəl təmizləyiblər ki. Tam rahat gedir evinə. Şamaxın qadı. Şamaxın qadı ona yer. Təzəkkür. Hadi.
bağçada konkret inkişafdan söz gedə bilməz. Buyurun, baxın, bu da 2 saat ərzində yağan qar Azərbaycan. Azərbaycan yollarının vəziyyəti rahatdır. Saatdan artıq ki Tbilisi prospektdə